İstəyirəm biraz özüm haqqında danışım. 4 ildir ki jurnalistika aləmindəyəm, xüsusən New Media sahəsində və jurnalistikaya maraq məndə 5-ci sinifdən yaranıb. Bəzi müğənnilər kimi deməyəcəm ki, doğuşdan yaranıb, 5-ci sinifdən yaranıb və o vaxtlar məşhur bir qəzet vardı, Futbol Plus qəzeti və demək olar ki, o qəzetin hər sayını mən alırdım. Həftədə 3 dəfə çıxırdı həmin qəzet və 1, 2 və 5-ci günlər həmin qəzeti alırdım və bütün günü bütün məqalələri, bütün xəbərləri orada oxuyurdum. Və 8-ci sinifdə oxuyanda mənim 5000-ə yaxın qəzet yığmışdım və bütün sahələrindən ard-arda olaraq. Və o dövrdə artıq qərar almışdım ki, jurnalist olacağım. 11-ci sinifə gəldi. 11-ci sinifdə imtihan verdim 3-cü qrupa və 545 bal yığdım. Və təbii ki, hər evdə olduğu kimi bizlər ki, 545 bal yığmışsansa, sən jurnalistikaya yox, məhz hüquqa girməlisən, birinci hüquqa yazmalısan. Çünki hüquqşünas olanda daha böyük hörmətdə olursan, jurnalistika elə sənət deyil. Falan və çox xoşbəxtlikdən deyək ki, bizdə elə oldu ki, 2008-ci ildə ballar 50 bal atdı və mən hüquqa deyil, jurnalistika fakültəsinə daxil oldum və çox sevindim. Təbii ki, evdə sevinmədilər, amma mən çox sevindim və 2008-ci ildə Bakı Dövlət Universitetinin jurnalistika fakültəsinə daxil oldum. Amma düzün deyim ki, ilk işim jurnalistika sahəsində olmadı. Marketdə işləyirdim ilk olaraq. O da ki, təbii ki, maddi sıxıntılar baxımından. Marketdə işləyirdim, amma həmin marketdə kassir idim. Buna baxmayaraq orada kampaniya olurdu, tutaq ki, buqletlər çıxarılırdı. Və mən bunları parlayanda insanlarla əlaqədə olurduq. Və bir dəfə ideyaya sürdüm ki, gəlin bir reportaj hazırlayaq market haqqında. Müştərilərin fikirlərini öyrənim. Çünki özüm çox istəyirdim ki, mikrofonu tutum, gəlin müsahibə alım. Özümün hobbisidir bu. Və biz orada olanda 5 dəqiqəli bir süjet yığmışdım. Tutaq ki, filan market haqqında nə düşünürsünüz? İnsanlara sorğu ki, nə yenilik görmək istəyirsiniz? Bir, necə deyirlər, reklam rolik edəsində, amma orada yəni ki, öz potensialımı göstərmək üçün, yəni deyirəm, o dövrdə sıxıntılardan potensialımı göstərmək istəyirdim və belə bir şey etdim. Və ondan sonra qərara gəldik ki, 2008-ci il artıq fakültəmizdə tək başına fakültəmizin ilk blogunu yaratdım. O vaxtlar blog, New Media sahəsində o qədər bizdə fakültədə məşhur deyildi və blogu yaratdıq, jurfak.tk blogunu. Bu blog çox qısa zamanda fakültə daxilində böyük uğur qazandı və bizdə bir dəfə bir sorğu keçirmişdik biz. Jurnalistika fakültəsinin ən yaxşı müəllimi kimdir? Və bu sorğuda bizim dekanımız axırıncı yer tutdu. Yəni, dekan axırıncı yer tutdu və təbii ki, dekan özü bloqa girmirdi. Ümumiyyətlə, mışqa tuta bilmirdi dekan özü, amma onun köməkçiləri məlumat verilmişdilər ki, belə bir şey olur. Özü mənə çağırdı yana və artıq təzyiqlər başladı mənə qarşı ki, belə şey elmə, başı pozuq gəlsən sən, belə şeylərlə məşğul olmayın, daha da qəzetə yaz, tutaq ki, bizim partner qəzetlərimiz var, 505-ci qəzetə, şəhk qəzeti dostlarımızdır. Deyir ki, onlara məqalələr yaz, onlara ver, elm məqalələr yaz, amma təbii ki, bu, mən bilirdim ki, gənclərin marağında olan bir şey deyil. Biz yəni ki, həmin bloqda jurnalistika fakültəsinin tələbələrinin, ümumiyyətlə, müəllimlərin yazılarını verirdik və çox qısa zamanda uğur qazandıq. Amma təbii ki, yenə deyirəm, orada olan tənqidi yazılara görə bizi çox sevmirdilər. Hətta həmkarların üzvləri olur, belə kostümlə həmişə gəlirlər, belə gəzirlər, özlərini potensial rektor hesab edirlər. Onlar özləri də yəni ki, bizdən xoşları gəlmirdi və elə oldu ki, 2010-cu ildə mənə ilin tələbəsi adı verildi. İlin tələbəsi adı verildi və çox maraqlı olan bir şeydir ki, bunu, yəni ki, mən bir status yazdım Facebookda və bu həmkarlara aid olunmuşdu. Sonra həmkarların öz sədri məni çağırdı və qədə etdi ki, yox, biz sənə verməliyik, sən yəni ki, uğurlar qazanmışsan falan filan. Və bundan sonra artıq düşündük ki, blog səhvəsindən çıxmaq lazımdır və yeni bir New Media sahəsində yeni uğurlar qazanmağın vaxtı gəlib çatıb. Biz həmkarım Əfsələtin Ağalarovla birlikdə askhaber.com informasiya portalını təsis etdik 2010-cu ilin aprel ayında, mənimlə ad günümdə, aprel 13-də həmin portalı təsis etdik və təbii ki, ilk yalananda bizə çox qeyri-ciddi baxırdılar. Yəni ki, yuxarıdan aşağı baxanlar vardı, məlumat vermirdilər, hətta fakültə rəhbərliyi yenə də yəni ki, bizə qarşı biraz mənfi reaksiya verirdi, ümumiyyətlə, bizim işimizi bəyənmirdi və deyirdilər ki, siz də qəzetlər yazın, saat yaratmağın vaxtı deyil. Amma 2011-ci ildə bizim bir yaşımız Mətubat Şurasında qeyd olundu və orada Azərbaycan mədəniyyətini tanınmış bütün şəxslər, yəni ki, New Media sahəsini tanınmış informasiya agentləri, xəbər portallarının rəhbərləri gəldi, bizlə iştirak elədi. Və ondan sonra artıq gördüm ki, doğrudan da bizi sevməyən insanlar belə bizi qəbul etməyə başlayırlar. Bəzən də çox sevindirici bir şeydir ki, səni sevmir, amma səni qəbul etməyə məcburdur.
Ve bundan sonra artık jurnalistika fakültesinin müəllimleri, dekan özü yazılarımıza gönderdi. Dedi ki, mənim de yazılarımı yani saytımıza tercih edin. Çok sevindim ve ilk dövrlerde bize reklam vermeyen insanlar, yani bize yukarıdan aşağı insanlar artık özleri merak gösterdiler ki, xahiş edin, reklam şartlarını gönderin, saytımıza reklam yerleştirmek istedik. Ve bizi tabii ki ilk dövrde dediğimiz kıymet olarak demirdi, onların üst katını deyirdi. Çünkü ilk dövrde bize destek olmamışlar. Yani ki, ümumiyyətlə, bize hiç kim destek olmamıştı. Nə jurnalistika fakültesinin rəhbərliyi, nə ümumiyyətlə bu sahədə olan insanlar, yeniden bir yaşımıza qədər. Ve çok vaxt düzünü deyim, biz baxırdıq bizden IP'ca bizden aşağı olan saytlara reklamlar gəlir. Tutaq ki, bizdə hazırda 10 mindən çox insan daxil olur sayta. Yəni ki, gündəlik IP sayı olur və Facebook sosial şəbəkəsində 55 min üzvümüz var ki, bu da Azərbaycanda ən çox bizim üzvümüz var yani Facebook'da. Və yenə də deyirəm ki, bizə belə baxanlar, mən çox sevindim ki, əslində insanı qəbul etmək insanı çox sevindir və çox güclü eləyir. Əslində çox sağ ol deyirəm ki, həmin insanlara ki, doğrudan da sağ olsunlar ki, bizi vaxtında dəstək verməmişlər. Biz onların dəstəyini görməyib də gəlib belə uğur qazandıq. Və bir dəfə ruhdan düşdüyümüz bir vaxt idi, artıq düşünürdüm ki, bizdən sonra yalandı bir sayt, heç bir IPC reklamı, gəlirlər onlara reklam verirlər, dəstək verirlər, niyə bizə yox, niyə bizə dəstək vermirlər? Və Facebook'da həmin anda mənə bir mesaj gəldi, Amerikanın Azərbaycandakı səfirliyinin mətbuat xidmətinin rəhbəri Kispindən ki, Hacı bəy ingilis yazmış təbii ki, mən ingilis yaxşı bilmirəm, göndərdim dostuma, o tərcümə elədi. Yazdı ki, Hacı Bey, yani ki bizde International Visitor Leadership Program var ve 20 gün ərzində Amerika'da New Media sahəsində təlim var. Sen burada iştirak eləmək istəyirsən mi? Mən təbii ki, birinci anlamadım, mənə bildim, spam nədir, gəlib orada, yəni ki, son vaxtlar çox gəldi Facebook'da. Tərcümə ilə dedim ki, qəbul edirəm və mart ayında mən Amerika'ya yola düşdüm bu New Media sahəsində və onu qeyd edim ki, bu proqram çərçivəsində ən gənc üzv oldum, xüsusən Azərbaycandan ki, bu proqramda iştirak elədim. Çünki 21 yaşlı bir gənc indiyə qədər orada iştirak etmemişdi. Hətta həmin proqram bir neçə sahədə tədris olunur və orada ən gənclərdən biri mən olmuşdum. Və getdim Amerika'ya, Amerika'da 4 şəhərdə oldum. Washington Post qəzetində olduq, yəni ki, New York Times'da olduq, Seattle'da, Florida'da olduq. Və doğrudan da yəni ki, heç bir dəstək olmadan, heç kimin köməyi olmadan və ruhdan düşdüyümüz bir an. Təbii ki, ruhdan düşəndə mənim xopim olur ki, açım sayta xəbər qoyum. Yəni ki, elə bir şeydir ki, deyirəm ki, artıq bezdim bundan, amma yenə də açıram admin paneli, başlayıram xəbərlər yükləyirəm. Bütün hər şey fikrimdən çıxır, hər şey, yəni ki, düşünürəm ki, əladır, başqa variant yoxdur. Amerika'da olduq. O dövrdə yenə deyirəm, Amerika'da olduğum müddətdə elə şəxslər mənə yazdı ki, yenə deyirəm, ilk dövrlərdə bizi qəbul etməyən şəxslər bizi, yəni ki, yuxarıdan aşağı baxan deyə, baş redaktorlar deyə mənə yazdılar ki, necə oldu sən getdin ora, biz də gelmək istəyirik falan. Dedilər ki, kimin yolundan getdin? Amma yenə deyirəm ki, vallahi mən ümumiyyətlə o adamla kontaktım cəmi 2 dəfə olmuşdu və saytın ona ünvanını vermişdim ki, bizim saytımız var, məlumat alarsınız bu haqda. Və özü daxil olmuşdu və bizi bəyənmişdi, sağ olsun. Azərbaycana 2 dəfə getmişdi, biri mən oldum. Və çox sevindim ki, doğrudan da belə bir uğur gənc yaşı. Təbii ki, bəlkə də sizin üçün bu uğur deyil, bəlkə də uğurdur, bəlkə də maraqsızdır, bəlkə də maraqlıdır. Amma mən düşünürəm ki, xüsusən bu media sahəsində 21 yaşında bu qədər uğur, bilmirəm, demək olar və yaxud demək olmaz. Çox sağ olun, istəyirsiniz demək olar yəqin ki. Və belə bir şey qazandıq və sonda istəyirəm bir şey qeyd edeyim. Mənim həyat devizimi belə qeyd etdilər, amma bir türk aktör var, Cem Yılmaz. Onun fikrini çox sevirəm mən. O deyir ki, mən sevdiyim işlə məşğulam və bu mənim problemim deyil ki, buna görə mənə pul verirlər. Və sizə arzulayıram ki, hər zaman sevdiyim işlə məşğul olun və əmin olun ki, pul özü gəlib sizi tapacaq. Pul sizin arxanızda gələcək. Çox sağ olun, minnətdaram.